Bir daha salam müəllimlər və abituriyentlər. Üçüncü pərdədən davam edirik İblis əsərinin izahı ilə. Üçüncü pərdədə artıq göründüyü kimi səhnə ilk pərdədə olduğu kimi İxtiyar Şeyxin çardağın qübbəsi görsənir. Şeyx dışarıda çardağın altında təsbih çəkərək, təsbih çəkərək dalıb getmiş. Son bahar öylə sisli hava Arif fəssiz olaraq gəlir. Xavər ona doğru qoşur. Yaxalaşdığı sırada bir-birlərinə küskün və şaşkın bir tevr ilə ürküb geri çəkilir. Arif deyir Xavərə ki, Xavərlə qarşılaşır. Xavər, bana bax, zavallı Xavər, bir söylə nədir bu əhvali müstər? Deyir ki, mənə söylə görün, bu halın, bu əhvalın nədir, nə olubdur? Yəni, müstər deyəndə çarəsizlik nəzərdə tutulur. Demək ki, çarəsizlik. Deyir, bu çarəsizlik nədən? Xavər deyir ki, qoşdum sana sevdiyimdən amma, baxdım ki, sevilməyənlər asla layiq deyir olmağa həm ağuş, ürktüm də çəkildim işdə məthuş. Deyir ki, qorxmuş vəziyyətdə ona görə mən istəmədim də səndən üz-üzə gəlim, çəkildim qırağa. Həm də burada həm ağuş, qucaqlaşma deməkdir. Qucaqlaşma deməkdir, məthuş da nədir? Qorxmuş. Qorxmuş. Deyir ki, baxdım ki, sevilməyənlər əslə layiq deyil olmağa həmuş. Yəni, qucaqlaşmağa meyli qucaqlaşmamalıdır. Ona görə də üktüm, çəkildim. Qorxmuş vəziyyətdə çəkildim geriyə. Arif də qayıdıb nə deyər buna? Deyər ki, dur qəlbimi bir də yakma artıq. Arif fəqət izharə layiq. İntiharə layiq. Aha, demək ki, Arif burada özünü intihara layiq bilən kimdir? Kimdir? Demək ki, özünü intihara layiq bilən məhz Arifdir. Gəlmişdi də şimdi getdi dersin. Hədir Arif fəqət intihara layiq. Bəndən babana salam edərsin. Gəlmişdi də şimdi getdi dersin. Və bundan sonra Arif gedər. Xavər də onun ardınca deyər ki, yox getmə, babam gəlir bu sahət, dur bir verəyim xəbər və gedir. Arif də cibindən yarı dolu bir raxı, yəni araq şüşəsini çıxarır və deyir ki, of, qəmlərimə təsəlli olsan, hər dərdi unutmaq istərim bən. Yəni bunu bu formada nəyə deyir? Məhz həmin o rakı şişəsindən bağlı deyir ki, yəni dərdimə çarə ol da, yəni o arağı içərək. Son damlasına qədər içib şişəyi bir tərəfə atar, ətraflı süzlükdə gözlərinə ilişən tapancayı, silahı yerdən alır və qurşunlara diqqət edər. Yəni burada artıq təbii ki, o silahı da onun qarşısına çıxardan iblis olur. Arif gəldin mi? Xavər deyir ki, sərxoş mu nəsin? Gəl işdə əvvəl, məhv et məni, olmayım da əngəl. Burada Xavər artıq hiss eləyir ki, bu sərxoş vəziyyətdədir. Deyir ki, gəl işdə əvvəl, məni məhv et, olmayım da əngəl. Deyir ki, yəni məni məhv elə sonra. Arif də iblisə uyduğuna görə nə edir? Vəhşi bir hücumla boğazından yaxalayıb boğar. İblisə alçaq və məlumun bir qəhqəhə elədi işte, deyər ki, al işte, budur cavabın ancaq. Xavər istiraf və dəhşət içərisində əbədi sükuta varır. Demək ki, Xavəri kim öldürür? Xavəri kim öldürür demək ki, Arif öldürür. İxtiyar da ondan sonra gəlir Xavərin cənazəsini, ölüsünü görəndən sonra deyir ki, ah, ona, eyvah, nə olmuş ona? Söylə, aman, söylə, mələk Xavərim, kim sana, kim qıydı, aman, söylə, kim? Qucaqlayıb öfür və yavrum, aman, nazlı mələk Xavərim deyə sözlərini deyir və bununla da artıq bir hissə də yekunlaşır. Yəni, demək ki, onun ölümündən sonra, yəni Xavərin ölümündən sonra Xavəri ölü vəziyyətdə ilk dəfə kim görmüşdür? İxtiyar Şeyx görmüşdür. Dördüncü pərdə haqqında danışırıq. Dördüncü pərdədə isə ormanda bir cığır Arifə rayona gəlir, kənarda ıslıq çalınır. Yəni,
Buna belə biz deyirik də, fıştırıq deyək, ıslıq çalınır və bir quruşun, güllə atılır. Rəna quruşun səsini eşidəndə diksinir və deyir ki, quruşun səsi. Arif deyir, heç qorxma, yanımda həm silahım var, həm altın, əvət, nasıl da parlar. Yəni, Arif deyir ki, qorxma, yəni mənim silahım var da, quruşun səsi gəlsə bizim də var, biz gəlsələr biz də onları atarıq. Bir avuç altın çıxarır, əlində oynadıb cibinə qoyar. Haydutlar arxa tərəfdə ağaclar arasından görünür, heyrətlə onları dinləyirlər. Demək ki, onları izləyənlər kimlər idi? Haydutlar idi. Haydutlar onları izləyirlər. Amma cibindən o qızılı çıxardıb cibinə qoyması, əlində silah olması Rəyananın diqqətindən yayınmır və Rəyana ondan soruşur ki, bəs nərdən sana anlamam şu sərvət? Yəni deyə, bu sərvət, bu qızıl, altın hardandı səndə? Arif də deyir ki, bir arkadaşımdan oldu qismət. Pəncəmdə həlak olub boğuldu. Pəncəm, yəni əllərimdə boğuldu, öldü. Sərraf idi, həm də xeyli zəngin. Deyir, həm sərraf idi, həm də xeyli zəngin idi. Deyir ki, mənim əlimdə boğulub öldü və bu da eyni zamanda xeyli zəngin idi. Kənardan iblisin mənalı və istehzalı qəhqələri eşidilir. Bundan sonra Rəna deyir ki, sus bir ləkədir bu söz sənin üçün. 5-6-na qarşı bunca vəhşət. O da deyir ki, Rəna ona deyir ki, bəs, yəni 5 qəpik 5-10 manatdan ötürü, Lordel də desək, deyir, yəni ki, 5-6 qızıldan ötürü bu qədər vəhşətə nə ehtiyac var? Həm də deyir, bu sözlər sənin üçün nədir? Bir utanç mənbəyidir. Deyir, sənin üçün bir ləkədir. Etmə belə. Ondan sonra haydut ortaya çıxar və haydut deyir, altınları ver. Axı qıraqdan onları izləyirdilər. O qızıldan artıq xəbərləri var. İkinci haydut da deyir ki, bəs ver həbsini. Bu sırada vüqarlı, müsəlləz, zabit qılıqlı, qalın, bıyıqlı, gür, qarasaslı, zində, müsib, simalı Elxan ağasların arasından çıxır. Ətrafda iki quruşun atır Elxan haydutlara. Demək ki, Elxan gəlir bu anda. Durmayın, haydi bir baxın da nə var. Bəkçilər zərrə qəflət eyləməsin. Ələ bir av keçirsə, siz gətirin. Bana bax. Kim dökərsə haqsız qan, ən ağır bir cəza verir Elxan. Yəni, kimsə qan töksə, Elxan bir cəza verəcək həmin adamlara. Bu sırada gedən haydutlar 2-3 cingə ilə İbn Yəmini silahsız olaraq gətirirlər. Elxan onu görüncə tanıyır. Söylə, kimsin, adın nə? Bunu kim deyir? Elxan deyir. İbn Yəmin də qayıdıb deyir, İbn Yəmin. Aha, İbn Yəmin tutulmuşdu. Amma sonradan İbn Yəmin gəlir və Elxan ondan soruşur ki, bəs söylə kimsin, o da deyir İbn Yəmin. Elxan da deyir ki, Arifə Rənaya yarım qəhqəyə ilə deyir ki, bəni astırmaq istəyən şu ləyin bu adam, işte bir av ki izlər avçısını. Yəni bunu Elxan kimə deyir? Arifə Rənaya yarım qəhqəyə ilə kim haqqında? İbn Yəmin haqqında deyir. İbn Yəmin də diz çöküb deyir, aman, əhvət, qüsurluyum Elxan. Yəni, burada isə Elxandan üzr istəyir, yəni qüsurlu olduğunu, günahı olduğunu bildirir. İblis də bu arada ağasların arxasından çıxar. Elxan da həm də ona qayıdıb deyər ki, İbn Yəminə, yahu, səni kim bıraqdı? Axı, tutulmuşdu. Deyir, səni kim bıraqdı? Səni kim bıraqdı ki, çıxasan? İblis də arxadan deyər ki, kəndim, deyir, mən bıraqdım. Yəni, həm də bunu biraz özündən razı şəkildə deyir ki, mən bıraxdım. Arif də deyir ki, bir müthiş ol sahibi kəramət, iblisin əlini öpür orada. Çünki sahibi kəramət deyə Arif kimi nəzərdə tutur? İblisi nəzərdə tutur və onun əlini öpür. Xoş gəldin, aman, nə mutlu saat. Arif artıq görür ki, iblisə uyubdur və xavəri də öldürübdür. O, belə deyətə, qızıllar da ələ keçirdibdir. Yəni, artıq Elxana da onu təqdim eləyən zaman sahibi kəramət deyə düşünür və eyni zamanda onun əlini öpür. Elxan da deyir ki, kimsin? Əcaba, səndə ki var söylə məharət? Səndə deyir ki, kimsin sən deyir? Səndə bu məharət varmı? İblis də qayıdır, deyir ki, mən hiçlə doğan bir ulu qüvvət, ulu qüvvət. Bir qüdrəti külliyyə ki, aləm bana bədxah. Yəni, deyir ki, mən deyir, bir ulu qüvvətəm və eyni zamanda bir qüvvəti külliyyə bütün aləmə, aləm bana bədxah. Dünyada əgər varsa rəqibim, o da Allah. Demək ki, iblisin
Dünyada rəqibi kim idi? Bu Allah. Nəzərdə tutulur. Ben şərqə abid olurum, qərbdə rahib. Yəni abid rahib deyəndə də nəzərdə tutulur ki, qərbdə şərqdə abid din xadimi, qərbdə də bir rahib din xadimi olaram. Bir qazi olub gah edərəm fitnələr deyil, fitnələr yaradaram. Bəzən olurum bir çoban, azada bir insan, bəzən olurum zülmü fəsad aşiqi sultan. Yəni buradan görünür ki, iblis cidlərə girir. Müxtəlif cidlər alır. Bu halda ixtiyar, yəni Xavərin babası, yəni yavaş-yavaş deyir ki, baş açıq olaraq pərişanlı məcmuə ilə bir qiyafətdə ağasların arasından çıxıb, təbii ki, bu intiqam istəyir həmçinin də. İxtiyar deyir ki, ah Xavər, sana kim qıydı gülüm? Ben dururkən sana layiq mi ölüm? Onlar eyvah, o səfil insanlar, qəlbi vicdanı sönük qaplanlar. Deyir ki, mən qocaydım da, yəni mənim ölümüm lazım idi, amma sənin ölümünə ehtiyac yox idi. İlxan da deyir ki, söylə at söylə, bilinsin dərdin, o sönük qəlbi sındırmaq. Niçin? Nə dilərsin? Yaparım, etmə kədər. Yəni İlxan kimə deyir? İxtiyara deyir ki, sənə nə lazımdırsa denən mən eləyəcəm. İxtiyar da deyir ki, bana imdad edin, eyvah imdad, əmr edin, şimdi bulunsun cəllad. Yəni demək ki, ixtiyar da ki, kimi axtarır? Xavərin qatilini. Xavərin qatilini axtardığına görə, yəni qatil axtardığına görə ixtiyarla biz Rənanı ortaq göstərə bilərik. Çünki məhz Rəna da öz atasının qatilini axtarırdı. Xavərin xəyalı da intiqam intiqam deyir. Bu da oxşardır Rənanın atasının xəyalı ilə ki, ikisi də intiqam istəyir. İxtiyar dedi, işte o dilbər mələyim, getmə dur, ben de beraber gələyim. Yəni onun səsini eşidər və ona bu reaksiyanı verər. Sonra bundan sonra Arif və İbn Yəmin çavuşu iki nəfər başqa haydutla gəlir. Vasif Rəniyə deyir ki, şu zalim xunxar babanın qatili olmuş. Demək ki, kim deyir? Demək ki, kim deyir ki, bəs sənin atanın qatili məhz İbn Yəmindir, Vasif. Vasif deyir, yəni Vasif tapıb. İlxan da növbətçiyə deyir ki, al bunu söylətmə daha. İlxan da deyir, hazır ol, 1, 2, 3. İlxan da nişançılar ortaya sıraya duranda yaylım ateşinə, onu qurşuna gülləyə düzəllər və hamısını öldürürlər. Hepsi eyvah deyir. Demək ki, buradan da belə bir ortaya çıxır ki, İlxan kimi öldürtdürür? İbn Yəmini öldürtdürür. Bəs o qatili tapan kim idi? Vasif idi. Sonra isə İlxan Vasifə İbn Yəminin cənazəsini göstərir. Bana bax, izləməsəydim bu dəmin, ələ keçməzdi inan İbn Yəmin. Xeyli məmunum əzizim səndən. Söylə yavrum, nə dilərsin məndən? İlxan Vasifə deyir. Vasifə deyir ki, yəni məndən nə istərsin, edərim. İblis dedi, nə gözəl. Afətə məftun şu cocuq. Rənanı göstərir. Afətə məftun şu cocuq. Deyir ki, yəni bu afətə heyran olubdu da. Yəni söhbət gedir Vasifin Rənaya vurulmasından. Rəna da Arifə deyir ki, sən benim əski pərəstişkarım, bu isə ən yeni bir dildarım. Yəni Vasifi göstərir. Deyir. Bu isə mənim yeni dildarım. Haqqı əfsus edəməm ben inkar. Çünki Tanrımla benim əhdim var. Bulursa hər kim babamın qatilini, bil ki məmnun edər ancaq o beni. Yəni Rəna Arifə deyir ki, bəs məndən incimə, amma mən Tanrımla əhd bağlamışam ki, babamın, yəni atamın qatilini kim tapsa, o məni məmnun eləyə bilər. Yəni bu da Vasifdir, ona görə Vasifin yanında olmalıyam. Arif də Rənaya deyir ki, nə demək, sən bu çürük lafı bırax, yox bu mümkün deyil əsla, bana bax, bir düşün əldə dururkən şu silah, böylə təhqirə dayanamam. Demək ki, Arif deyir ki, mən bunu, yəni bu silah əlimdə ola, mən bu təhqiri qəbul eləyə bilmərəm. Arif də sonra deyir ki, ah bir Vasifi görsəm əfsus, bu belə deyək də, o uşaqlığın yadına düşür və öz qardaşı Vasifi artıq xatırlayır. Həyəcanlı və müstərib bir tevirlə
Qardaşım, sevgili Vasif, bana gəl. Beni görsen beni korkutmaz əcəl. Yani burada artık Vasif yadına düşür. Yani orada sırf Vasif'i görür ve Vasif'i hatırlayır ile söhbət yoktur. Vasif yadına düşür uşaqlıqdan. Çünkü Vasif'le Arif uşaqlıqdan ayrı düşmüşler diye birbirlerinden kenar düşmüşler diye birbirlerini hatırlamırlar. Vasif de etrafa deyir ki, ah fəqət, kardeşim Arif'e kaldım həsrət. Neredesin? Gel bana Arif. Elan kim bilir belki əcəl verme zaman. Yani Vasif de Arif'i bir növ hatırlayır. Bu bir növ desek ki hadiseleri biraz daha gerginleştirir əslində. Biraz hatırlayır ki kaş Arif yanımda olardı. Demek ki bunlar karşılıklı şekilde birbirlerini yada salırlar. Ondan sonra iblis deyir hazır ol. 1, 2, 3 silahlar açılır. Vasif ah deyib yere düşür, yıxılır. Rana da deyəndə ki Vasif eyvah cənazəsinin üstündə. Arif de artık ayılır sanki deyir. Nasıl Vasif mi? İblis de qayıdıb ona ne deyir? Deyir ki öyle ya Vasif. O Vasif ki seni eşki yıllarca əsir etmişdi. Sana qurban oluyor bax şimdi. Demek ki İblis her şeyi bilirdi. Sadece olarak öyle bir vəziyyət yarattı ki Arif öz kardeşini öldürsün. Demek ki Arif əsərin başlangıcında Allah'a Xaliq-i Hikmət deyərək müraciət edib, Allah'a qovuşmağı istəyib, həqiqət axtarışında olduğunu görsə, olsa da sonda isə qatilə çevirir. Çünki iblisə uyur. Yəni Arif'in sonundakı xarakteri ilə əvvəldəki xarakteri üst-üstə düşmür. Arif də deyə şaşırır, Vasifə yaxlaşır, dərəcəsinə tədqiq edər son dərəcə həyəcanlı. Qardaşım, ay, ah, əvət. Yəni, əmin olur. Vasif, oyan, ah, visalın, nə yaman oldu yaman. Şu vidanın da, daha müthiş, şu vidayın daha müthiş, Vasif, dur, bərabər gedəlim. Əlindəki silah ilə intihar etmək istəyir. Kim? İntihar etmək istəyən kimdir? Arif. Həm özünü intihara layiq bilir, həm də ki, intihar etmək istəyir. Amma kim mani olur ona? Baxaq. Of Arif, bir ixtiyar silah Arif'in elinden düşer, Vasifə baxıb qorxar, geri çekilir, iblisi sərsəmcəsinə baxışlarla süzüb durur. Ümumilikdə isə deyək de, ümumi şəkildə coşkun iblisə deyir ki, sənsin bu cinayetlere bais, qəhr olmalı, məhv olmalı iblis, hər tərəfdən hücum etmək istəyəndə nə baş verir? İblis artıq yoxa çıxır. Bənsiz də əmin ol, bu monologdur. Bənsiz də əmin ol, sizlərə rəhbərlik edən var. Qan püskürən, atəş savunan kinli krallar, şahlar, ulu xaqanlılar, o çılğın dərəbəklər, altın da qadın düşkünü divanə bəbəklər, bin hilə quran, tilki siyasilər o hər an, məzhəb çıxaran, yol ayıran, xadimi ədyan. Onlara bütün fitnə vüşər, zülmü. Xadimi ədiyan yalancı din xadimlərdir. Onlara bütün fitnə vüzər, zülmü, xəyanət. Onlar duruyorkən beni təhqirə nə hacət? Deyir o, bunların hamısı ulu xaqanlar, çılğın dərəbəklər, altın qadın düşkün olan divanə bəbəklər. Bunlar olurkən məni niyə təhqir eləyirsiniz ki? Nədir iblis? İblis nədir? Cümlə xəyanətlərə bais. Tamam. Ya bəs hər kəsə xain olan insan nədir? İblis. Yəni demək istəyir ki, insan iblis kimi varlıqdır. Şiddətli və sürəkli qəhqələr içində yerin dibinə çəkilir. Arif əli ilə saslarını yaxalar və məzunanə bir tevr ilə baxıb durur. Ətrafdakılar da eyni şaşkınlıq davam edər. Demek ki, iblis artıq yeryüzündən bir növ desək ki, yoxa çıxır, artıq onların gözündən yoxa çıxır və bütün günahları ilə insanın əslində özündə olduğunu bildirir. Bu da bir fəlsəfilik də hiss olunur təbii ki, bunun insanları, insanların artıq bu vəziyyətdən başa düşməsi lazımdır ki, əslində əsil insan, əsil iblis insanın özündə yatır. Yəni, insan o pis niyyətlərinə, alçaq etiraslarına qalib gəlməlidir. Həsənlə bağlı ümumi obrazların səciyyələndirilməsi var, onlara baxaq. Arif kimdir? Arif ilk səhnədə həqiqət axtarışında çıxan, həyatı dərk etməyə çalışan, mənəvi saflığını qorumağa can atan bir gənc olur.
Əsərin əvvəlində Tanrıdan yardım istəyir, insanlardakı zülmü görməmək üçün Tanrıdan onu öz dərgahına qaldırmasını istəyir. Əsərin əsas sürətlərindən biri olsa da müsbət obraz deyil. Arif xarakterizə dəyişkən obrazdır. Çünki desə ki, əsərin əvvəli ilə sonuna qədər sabit obrazdır xüsusiyyətcə. Xeyr, sabit deyil. Arif insanların səadəti haqqında şirin xəyallarla yaşayır. İşgəncə, müharibə olmayan bir həyat arzuluyor. Harda? Əvvəldə. Filosof təbiətli insan olur. Arif haqsızlıqlarından bezib intiqamçı obraza çevrilmir. Arif altın və quruşun sınağından çıxa bilmir. Mənəviyyatındakı qüsurlar onu cinayətə sövq edir və xavəri də qardaşını da öldürür. Həqq-ədalət axtarışları Arifi kamil insana çevirə bilmir. Arifin faciəsinin əsas səbəbi etiraz və nəfsini boğa bilməməsidir. Qardaşı Vasifi öldürdükdən sonra tanıyır. Qardaşını rəyanaya görə öldürür. Həmçinin xavərin qatili olur, xavəri boğaraq öldürür. Arif iblisin əlini öpür. İblisə uydandan sonra axıra dək iblisin onu yönətdiyi, təhrik etdiyi yolla gedir. İblisdən mərhəmət istəyir. Rəyanaya onun gəlməsini söyləməsini deyir. Arif iblisi İlxana sahibi kəramət deyə tanıdır. Ölüb ölməyin fəzilətli bir şey olarsa, canavarın insandan daha üstün olduğunu, daha hörmətli olduğunu bildirir. Kimə? İbn Yəminə bildirir onu. Rənan atasının qatilini görən Arif deyil. Əsərdə daha müthiş bəla bizim əskər qorxarım cümlə sirri faş edər. Bizi görmüş də çünki Rənanın babasını qətl edən zaman xain. İbn Yəminin əskəri görmüş olur. Yəni Arif deyil. Bu hissəni xüsusi diqqət eləyin. Qeyd. Arif özünü intihara layiq biri kimi görür. Bunu Xavərin dialoqunda. Əsərin sonunda özünü öldürmək istəyir, ancaq Rana mane olur ona bu vəziyyətdə. İblis bəs neyir? İblis bəs necə obrazdır? İblis əsərdəki mifik surətlərdən biridir. Əsas hadisələrin iştirakçısıdır. İnsanların iradəsizliyi, öz mənfi ehtiraslarının əsrinə çevrilməsi iblisi sevindirir. İblis onun şər əməllər törətməkdə günahlandıran bütün bəlaların səbəbkarı sayan insanlara razılaşmır. Əsl təqsirkarın insanın özü olduğunu söyləyir. Əsərin sonunda insanlara alçaq, çirkin ehtiraslarına qul olduqları üçün özünün varlığına ehtiyac görmədiyi üçün tərk eləyir oranı. Ki, yəni siz olmuşkən mənə ehtiyac yoxdur. İblisə nə hacət? İnsanın canlar yıxmasını, evlər yıxmasını, fikirlərini söyləyir. Arifə heç kimin bir çox dahilərin, peyğəmbərlərin ondan yaxa qutara bilmədiyini xatırladır. Həmçinin Arifin daim onu təqdir edib əyləndiyi üçün gün gələcək də iblisin əlində oyuncağa çevriləcəyini, iblisə köl olacağını və onu kimisə qutara bilməyəcəyini, yalnız hətta deyirik, sənə köməyə gələn ahnalən olacaq. İblis özünü böyük qüdrət atəşi müəmma İndi atəş olduğu halda bir vaxtlar Allaha təsbih çəkən, zikr edən biri kimi, mələklərdən müqəddəs biri kimi tanınırdı. Amma Adəm kimi insan ona ləkə vurdu, amma ləkə vurmaqla düşünürdü ki, onun şöhrət-i şanını aşağı salacaq, amma alçalmadığını, əksinə artdığı kimi heçlə doğulduğunu, ulu qüvvət dünyaya təkcə rəqibinin Allah olduğu kimi təsvir edilmişdir əsərdə. Həmçinin şərqə abid, itaya ibadət edən, qəbdə rahib kimi, şəriət hakimi olub, fitnələr çıxaran dini lider kimi, bir çoban azad insan zülmə aşiq olan zülümkar sultan kimi də təqdim olunur. İblis Arifə gəliş səbəbini iki cür açıqlayır. 1. Arifi rüyyətə dəvət etmək üçün, 2. Qəlbinə nuri həqiqət vermək üçün. Çünki kənardan onu izləyirmiş. İblis əsəri ilə bağlı ümumi gəlin qeydlərə diqqət edək bir də. Əsərin ümumi qeydlərində isə bunlar var ki, əsərdə müharibənin əsərdə müharibənin səbəbləri aydınlaşdırmağa çalışılıb. Əsərdə real müharibə səhnələrinə yer verilməyib, diqqətli olun. Müharibələrə nifrət hissi aşılanır. Müharibənin əsas səbəbi iblisə uymaqda deyil, insanların öz nəfsinin qurbanı olmaqda görülür. Əsərdə iblis Arifə şərab, silah, qızıldan istifadə təklifidir. Həmçinin Arifdən heç nəyi olmasa, könlünü ona verməsini istəyir. Arif Rənaya aşiqdir. Rəna isə atasının qatilini kim tapsa, onunla ailə quracağını əhd edib. Rənanın atasının qatilini Vasif deyir. Qatil İbn Yəmin olur. Onu da İlxan öldürür. Rəna Arif və Vasif arasındakı seçimdə Vasifi seçir.
Arif isə bununla barışa bilmir və Vasifi doğma qardaşını öldürür. Əsərdə törədilən cinayətlərin əsas səbəbkarı iblisin dilindən açıqlanır. Yəni son monoloqda. Əsərdə fərqli insanların acınacaqlı taleyi öz əksini tapıb. Əsərdə şərə qarşı qüvvətli etiraz özünü göstərsə də, sonluq bəşəriyyətin şərdən qutaracağına inamla bitmir. Əsərin sonu nikbin sonluq deyil. Diqqətli olun. İblisin monologu ilə başlayıb, onun monologu ilə də bitir. Müharibənin törədilmə səbəbi mələkdə iblisdə görür. Müharibənin törədilmə səbəblərini mələk iblisdə görür. Elxan obrazı iblislə danışır. Onu öldürmək istəyən və onun çirkin əməllərinə görə qaçaq düşən Elxan İbn Yəmini öldürtdürür. İbn Yəminin ələ keçəcəyində köməyi olduğu üçün Vasifə təşəkkürünü bildirən də məhz Elxan olur. Vasifin istəyini Elxana iblis deyir. Cəbhə mühitində ədalət məhkəməsi quran da məhz elə kim idi, elə məhz Elxan idi. Və burada da İbn Yəmin Ərəb zabiti olur. İbn Yəmin haqqında danışaq. İbn Yəmin Ərəb zabiti olur. Müharibədən gəldiyini deyir. Deyir ki, sayı hərbi mücadilədən gəlirəm. Rənan atasının qatilidir. Amma Rənanın bundan xəbəri yoxdur. Və Rəniyə də deyir ki, sənin atanın qatilini tapacağım. Rəna onun çirkin əməlləri olan sənətləri Arifə verir. İbn Yəmin bir böyük ordu, bir yığın insanın onun uğrunda əlaç olduğunu deyir. Və yenə də etibarlı olduğunu qeyd edir. Elxandan aman istəyir və bağışlanma diləyir. Kim? İbn Yəmin. Sonra əsərdə insanların iblisdən nə qədər qaçmağa çalışsalar da alına bilməyəcəyi vurğulanır. Çünki iblis insanın içindədir. O insandakı murdar nəfsdir, alçaq etirazlardır. Bunu biz əsərin məhz bu hissəsindən görmüş oluruq. Belə hörmətli müəllimlər və abituriyentlər, ümid edirəm ki, bu qeydlər sizin köməyinizə çatacaq. Çalışın ki, məzmun hissəsində əsas diqqət edin. Bunlar ümumi qeydlər idi və bunları biz hazırlayıb mövcud vəsaitlərdə də rast gələ bilərsiniz buna, bu materiallara. Əslində elə dediklərimiz idi, bayaqdan izah elədik və qarşınıza çıxdı. Bu qədər. Hər birinizə uğurlar. Sağ olun.